Görmənin zəifləməsi, gözün önündə dumanlı mələ gəlməsi bu mirvari suyunun və yaxud kataraktanın əlamətləridir. El arasında belə bir fikir var ki, mütləq mirvari su yetişməlidir və ondan sonra əməliyyat olunmalıdır. Və yaxud belə fikirləşir ki, mirvari suyuna hər hansı bir tabletka və yaxud damcı vasitəsilə müalicə eləmək olar. Ancaq bunların hamısı cəfəngiyatdır. Əgər vaxtında əməliyyat olunarsa, bu birincisi, mirvari suyunun fəsadlaşmasına gətirib çıxartmaz. Bildiyiniz kimi, əgər mirvari su fəsadlaşarsa, bu geri dönməz körlüğa gətirib çıxarda bilər. Ona əlavə də nə qədər tez əməliyyat olunarsa, bu sizin həyat keyfiyyətinizi daha bir tez zamanda yaşlaşmaya gətirib çıxarda bilər. Və siz cavanlıqda da necə görmüşsünüz, elə də görməyə qabil ola bilərsiniz.